Galanews.com saytı xəbər verir ki, fevralın 19-undan İranda koronavirus hadisələri yayılmağa başlayandan bu yana xəstəxanalarda müalicə olunan insanların 11133-ü tam sağalaraq evlərinə göndərilib. İran Səhiyyə Nazirliyinin məlumatlarına görə ölkədə COVID-19 aşkarlananların sayı 32000-i keçib. COVID-19 daşıyıcısı olan 32332 xəstədən 11133-ü tam sağalıb ki, bu da xəstələrin 35%-ini təşkil edir. Səhiyyə Nazirliyi həmçinin yeni növ koronavirus səbəbiylə həyatını itirənlərin orta yaşının 67 xəstəliyə yolxanların orta yaşının isə 54 olduğunu açıqlayıb.